Prezident seçkiləri, təlimat, qayda və izahat. 4. Teleradio verilişləri təşkilatlarında və dövrü nəşrlərdə ödənişli əsaslarla efir vaxtının ayrılması və dövrü nəşrlərdə dərc üçün ödənişli yerin ayrılması qaydaları və şərtləri. 4.1. Bu təlimatın 3.1-ci bəndində nəzərdə tutulan ictimai teleradio verilişləri təşkilatları və dövrü nəşrlər təşviqat aparmaq məqsədi ilə qeydə alınmış namizədlərə, namizədləri qeydə alınmış siyasi partiyalara, siyasi partiyaların bloklarına müqavilə əsasında pullu efir vaxtı və dövrü nəşrlərin redaksiyaları öz səhifələrində ödənişli əsaslarla yer ayırmalıdırlar. Seçki qabağı təşviqat materiallarının yayımlanması və ya dərci özəl teleradio verilişləri təşkilatları və dövrü nəşrlər üçün könüllülük prinsipinə əsaslanmalıdır. Həmin qurumları seçki qabağı təşviqatda iştiraka məcbur etmək yol verilməzdir. Əgər özəl teleradio verilişlər təşkilatları və dövrü nəşrlər seçki qabağı təşviqatda iştirak etmək razılıq versələr, seçki qabağı təşviqat materiallarının efirə verilmə və ya dərc olunma şərtləri bütün namizədlər, siyasi partiyalar və siyasi partiyaların blokları üçün eyni olmalıdır. Qeyd: bu qaydalar qeydə alınmış namizədlər, siyasi partiyalar, siyasi partiyaların blokları tərəfindən təsis olunan dövrü nəşrlərə şamil edilmir. 4.2. Təsisçiləri fiziki və hüquqi şəxslər olan teleradio verilişləri təşkilatları və dövrü nəşr orqanları seçki qabağı təşviqat üçün efir vaxtı və dərc üçün yer ayırmasının mümkünlüyünə dair qərar qəbul etməkdə bu barədə Mərkəzi Seçki Komissiyasına müvafiq bildirişlər göndərir. Efir vaxtının verilməsi və nəşr səhifələrində seçki qabağı təşviqat materiallarının yerləşdirilməsinə görə ödənişin əsasları, şərtləri və məbləği barəsində məlumatı seçkilərin təyin edilməsi haqqında qərarın rəsmi dərc edilməsindən sonra ən geci 30 gün keçənə dək dərc edir. Təşviqat subyektləri müəyyənləşdirdikdən sonra bu məlumat qanunla müəyyən edilən qaydada onlara da göndərilməlidir. Ödənişli efir vaxtının ayrılması reklam haqqında qanunvericiliyə uyğun olaraq həyata keçirilir. 4.3. Bu təlimatın 2.3-cü və 2.4-cü bəndlərində nəzərdə tutulan teleradio verilişləri təşkilatlarının və dövrü nəşrlərin ayrıldıqları pullu efir vaxtının və dərc üçün yerin dəyərinin ödənilməsi seçki qabağı subyektlər üçün bərabər əsaslarla və şərtlərlə həyata keçirilir. 4.4. İctimai teleradio verilişləri təşkilatı ödənişli əsaslarla seçki qabağı təşviqat aparmaq üçün ehtiyatda əlavə efir vaxtı saxlamalıdır. Ayrılan efir vaxtının ümumi həcmi pulsuz efir vaxtının ümumi həcmindən az və həmin həcmdən 2 dəfə artıq ola bilməz. Təsisçiləri fiziki və hüquqi şəxslər olan dövrü nəşrlər istisna edilməklə digər nəşrlərin səhifələrində ödənişli dərc üçün ayrılmış yerin ümumi həcmi ayrılan pulsuz nəşr səhifələrinin həcmindən az olmamalıdır. 4.5. Qeydə alınmış hər bir namizəd, namizədləri qeydə alınmış siyasi partiyalar, siyasi partiyaların bloku üçün efir vaxtından və dərc üçün ayrılmış yerdən ödənişli əsaslarla istifadə norması həmin vaxtın və yerin ümumi həcminin aralarında püşatma verilməsi, nəzərdə tutulan subyektlərin sayına bölünməsi və müəyyənləşdirilir. 4.6. Seçki qabağı təşviqat materiallarının efirə çıxarılması tarixi və vaxtı qeydə alınmış namizədlərin, namizədləri qeydə alınmış siyasi partiyaların bloklarının və ya onların buna vəkil edilmiş nümayəndələrinin verdikləri bildiriş əsasında püşatma subyektlərinin arasında bu təlimatın 3.3.3-cü bəndində göstərilən şəxs arasında və təlimat keçirilən püşatma nəticəsində teleradio verilişləri təşkilatları və dövrü nəşrlərin redaksiyaları tərəfindən müəyyən edilir. 4.7. Efir vaxtının və dövrü nəşrlərdə yerin ayrılması üçün püşatma bu təlimatda göstərilən müddətdə və qaydada keçirilir. 4.8. Püşatma keçildikdən sonra efir vaxtı və dövrü nəşrdə dərc üçün yer bağlanmış müqavilə əsasında təqdim edilir. Müqavilədə aşağıdakılar nəzərdə tutulur. 4.8.1. Seçki qabağı təşviqatın forması. 4.8.2. Efirə çıxma vaxtı tarixi və ya dərc etmə tarixi. 4.8.3. Verilən efir vaxtının müddəti dərc üçün ayrılan yerin həcmi, ödəniş qaydası və həcmi. 4.8.4. Aparıcı jurnalist teleradio verilişləri prosesində iştirak forması və şərtləri. 4.9. Göstərilənlərdən əlavə seçki qabağı təşviqatın qanuna uyğun həyata keçirilməsini təmin etmək məqsədi ilə müqavilə ilə digər şərtlər də müəyyən edilə bilər. 4.10. Müqavilə şərtləri yerinə yetirilərək ayrılmış efir vaxtından dərd üçün yerdə istifadə edildikdən sonra verilişin adı və efirə çıxma vaxtı göstərilməklə efir vaxtından istifadə edilməsi barədə akt tərtib olunur. 4.11. Qeydə alınmış namizəd siyasi partiya, siyasi partiyaların bloku efir vaxtının və dövrü nəşr səhifələrində ayrılmış yerin dəyərinin ödənilməsi üçün vəsaitin tam həcmində köçürülməsi barədə ödəniş tapşırığını efir vaxtının verilməsi və ya təşviqat materiallarının dərc etmə gününə ən geci 48 saat qalmış müvafiq banka təqdim etməlidir. Bank pul vəsaitini gecikdirmədən köçürməlidir. Nağdsız ödənişin müddəti 2 bank günündən çox olmamalıdır. 4.12. Efir vaxtının haqqı və dövrü nəşr səhifələrində ayrılmış yerin dəyəri yalnız seçki fondu və vəsaitləri hesabına ödənilməlidir.
4.13. Püşratma keçildikdən sonra ayrılmış efir vaxtından və dövrü nəşirlərin səhifələrindəki yerdən imtina edilərsə, bu zaman efirə çıxmağa 2 gün qalmış müvafiq teleradio təşkilatlarına dərc etmə gününə azı 5 gün qalmış bu barədə müvafiq dövrü nəşrin redaksiyasına məlumat verilməlidir. Teleradio verilişləri təşkilatları və dövrü nəşrin redaksiyaları sərbəstləşmiş efir vaxtından və yerdən seçki qabağı təşviqat məqsədləri üçün istifadə edə bilməzlər. Bu qurumlar seçki qabağı təşviqat istisna olmaqla həmin sərbəstləşmiş imkanlardan öz mülahizələri üzrə istifadə edirlər. 4.14. Müqavilə ləğv edildikdə teleradio verilişləri təşkilatları sərbəstləşmiş efir vaxtından ha belə dövrü nəşrlərin səhifələrindən seçki qabağı təşviqat məqsədləri üçün istifadə edə bilməzlər. 4.15. Seçki qabağı təşviqat üçün teleradio təşkilatlarının ayırdığı pulsuz və ya pullu efir vaxtı və ya dövrü nəşr səhifələrində ayrılmış ödənişsiz və ödənişli yer seçki məcəlləsinin 79-cu maddəsinin tələblərinə əsasən müvafiq teleradio təşkilatlarında və dövrü nəşrin redaksiyalarında qeydə alınmalıdır. Qeydiyyat ayrıca kitab formasında aparılmalı və orada hər bir qeydə alınmış namizəd, siyasi partiya yaxud siyasi partiyalar bloku üçün yerin ayrılması tarixi, dərc olunmuş təşviqat materiallarının xarakteri göstərilməlidir. Qeydiyyat barəsində səs vermə gününə ən gecə 5 gün qalmış və səs vermə günündən ən tezi 5 gün sonra Mərkəzi Seçki Komissiyasına məlumat verilməlidir. Məlumat kitabdan çıxarışı əks etdirməklə məktub formasında verilir.